Artımlar bütün pensiyalılara şamil ediləcək. Komitə sədri vurğulayıb ki, növbəti il dövlət büdcəsinin təqribən 48%-ni sosial müdafiə xərcləri təşkil edir. Qeyd etdik ki, Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsində qeyd edilib ki, əvvəlki illərdə olduğu kimi 2023-cü ilin dövlət büdcəsində sosial yönlü olaraq proqnozlaşdırılıb. İçim 23-cü ildə bu məqsədlə 15,2 milyard manat vəsait nəzərdə tutulur ki, Bu da 2022-ci illə müqayisədə 1,3 milyard manat və ya 9,3 faiz çoxdur. 2023-cü il üçün dövlət büdcəsinin gəlirləri 30,7 milyard manat proqnozlaşdırılır ki, bu da ölkə tarixinin ən yüksək göstəricisi olmaqla 2022-ci illə müqayisədə 5,2 faiz, 2021-ci illə müqayisədə isə 16,4 faiz çoxdur. 2020-ci ildə dövlət büdcəsinin xərcləri 33,3 milyard manat proqnozlaşdırılır ki, bu da 2022-ci illə müqayisədə 1 milyard manat, 2021-ci illə müqayisədə isə 5,9 milyard manat çoxdur.